Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyayı vel mursalin ve la akibetu lil muttakin ve la udvana illallah zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ama sonra qadın kimlərin yanında başı açıq gəzə bilər? Qurandan əlavə olaraq sünnədə əlavə kimlərsə gəlib ki, qadın onların da yanında başı açıq gəzə bilər deyə. Hə, qadınların kimlərin yanında başını örtməsinə gəlincə, ilk öncə Allah Subhanahu Taala barədə Qurani Kərimdə ayələr vardır ki, qadınlara başlarını örtməsi vacibdir. Bu barədə Əl-Əhzab surəsi 59-cu ayədə Allah Subhanahu taala buyurur ki: Ya eyyuhan nebi, qul li azvajika və banatika və nisayil mu'minin yudnina alayhinna min jalabibihinna. Zalika adna an yu'rafna fala yu'zayna və kana Allahu ghafurur rahim. Allah Subhanahu taala buyurur ki, ey peyğəmbər, zövcələrinə, qızlarına və möminlərin qadınlarına de ki, evdən bayıra çıxdıqları zaman cariyələrə oxşamasınlar deyə bədənlərini başdan ayağa gizlədən örtüklərini örtsünlər. Və onların tanınması cariyə deyil, azad qadın olduqlarının bilinməsi və onlara əziyyət verilməməsi üçün daha münasibdir. Allah bağışlayandır, rəhmədəndir. Hə, bax, bu ayə sırf yəni qadınlara başlarını örtülməsini əmr edən ayədir və burada üç sinif, belə demək mümkünsə, qadınlar qeyd olunur. Bunlar kimlərdir? Yəni, müraciət kimədir? Allah Rəsuluna. Ya eyyuhən nəbi, ey peyğəmbər, yəni de, qul, de kimlərə? Li əzvəcikə, zövcələrinə və bənətikə, qızlarına və nisəyil müminin və möminlərin qadınlarına, zövcələrinə, yəni peyğəmbərin zövcələrinə, qızlarına, yəni peyğəmbərin qızlarına və möminlərin qadınlarına. Ki Allah Subhanahu taala burada belə evdən dışarı bayıra çıxdıqları zaman cariyələrdən fərqlənməsi üçün, çünki cariyələr baş açıq gəzirdilər, cariyələr cariyə sayılmasınlar və ya ətraf mühit tərəfdən o qadın, baş açıq olan qadın cariyə hesab edilməsin, cariyə sayılmasın deyənə, yəni hür qadın, azad qadın, çünki cariyə kimdir? Cariyə kənizdir, quldur, kölədir. Lakin azad qadın olduğu və müsəlman qadın olduğu nə ilə bilinər? Başının örtüsü ilə. Və başqa bir ayədə Allah Subhanahu taala Ən-Nur surəsi 31-ci ayədə, deməli uzun bir ayədir, kimlərin qabağında, deməli qadınlara aid olan ayədir, ki uzun bir ayədir və orada kimlərin yanında qadınların başı örtülü olması açıq aydın qeyd olunur. Və Allah Subhanahu taala deyir ki: "Və qul lil mu'minati yaghdudna min absarihinna və yahfazna furujakunna və la yubdina zinatakunna illa ma zahara minha və la yadribna bi khumurihinna ala juyubihinna və la yubdinə zinətəkunnə illə li buulətihinnə əv əbəihinnə əv əbəyi buulətihinnə əv əbnəihinnə əv əbnəi buulətihinnə əv ixvənihinnə əv bəni ixvənihinnə əv bəni əxəvətihinnə əv nisəihinnə əv mə mələkət əymənuhunnə او
tabi'inə ghayra ulil irbeti minel ricali av tiflil lezina lem yaskharu ala avratin nisai ve la yadribna bi erculihinna li yu'lema ma yukhfina min zinatihinna ve tubu ilallahi cemiyen eyyuhel mu'minuna leallekum tuflihun. Allah subhanahu teala buyurur ki, mümin kadınlara de ki, gözlerini haram buyurulmuş şeylerden çevirsinler, naməhrəmə baxmasınlar, ayıb yerlerini zinadan qorusunlar veya örtülü saxlasınlar. Öz-özlüyündə görünən əl-üz istisna olmaqla zinətlərini, zinət yerləri olan boyun, boğaz, qol, ayaq və s. naməhrəmə göstərməsinlər. Baş örtüklərini yaxalarının üstünə çəksinlər, boyunları və sinələri görsənməsin. Zinət yerlərini ərlərindən, bax, birinci ərlərindən, yəni qadınlar örtünməsi gərəkən şəxslər ki, burada deyilir, kimlərdir birinci? Ərlərindən başqa yəni. Yəni, ərlərinin qarşısında başa çıx gəzə bilərlər. Yaxud öz atalarından, yəni öz atalarının yanında başa çıx gəzə bilərlər. Yaxud ərlərinin atalarından, yəni qaynatalarından, ki, üçüncü qaynataların yanında başa çıx gəzə bilərlər. Yaxud öz oğullarından, öz oğullarının yanında başa çıx gəzə bilərlər. Yaxud ərlərinin oğullarından, yəni ərlərinin başqa qadınlardan olan oğullarının yanında başa çıx gəzə bilərlər. Yaxud öz qardaşlarından, ki, öz qardaşlarının yanında başa çıx gəzə bilərlər. Yaxud qardaşlarının oğullarından, yaxud bacılarının oğullarından, yaxud öz müsəlman qadınlarından, ki, onların yanında başa çıx gəzə bilərlər. Yaxud sahib olduqları müşrik cariyələrdən, yaxud kişiliyi qalmamış onlarla birlikdə yemək yiyən xidmətçilərdən, yaxud qadınlara məhrəm yerlərini hələ anlamayan uşaqlardan başqasına göstərməsinlər. Bax, bu ayədə açıq aydın bəyan olunur. Sonra nə deyir? Gizlətdikləri bəzək şeylərini, yəni bədəninin gizlinlərini göstərmək üçün ayaqlarını yerə və ya bir-birinə vurmasınlar. Ey möminlər, hamınız Allaha tövbə edin ki, nicat tapasınız. Bax, burada Allah subhanahu taala nədir? Birinci, ərlər, atalar, ərlərin ataları 3, 4, öz oğulları 5, ərlərinin oğulları 6, öz qardaşları 7, qardaşlarının oğulları 8, bacılarının oğulları 9, müsəlman qadınlar 10, sahib olduqları müşrik cariyələrdən 11, yaxud kişiliyi qalmamış xidmətçilərdən 12, yaxud qadınların məhrəm yerlərini hələ anlamayan uşaqlardan başqasına göstərməsinlər ki, 12 qrup şəxs qeyd olunur burada, bu ayədə. Amma daha ziyadə ki, burada əmilər və dayılar sayıla bilər. Düzdür, bu məsələdə ixtilaf var. Bəzi belə deyək, təfsirlərdə ümumən cümhura görə əmi və dayı ata hökmündə kimidir, ata kimidir yəni. Lakin bəzi təfsirlərdə gəlib ki, misal üçün Şabi və İkrimədən gələn təfsirdə ki, onlar məhrəmlərdən deyirlər və ona görə də onların yanında başa çıx qalması qadının düzgün deyil. Bax, belə bir təfsir də gəlmişdir və yəni əgər qadın əmilərinin və ya dayılarının qarşısında örtünərsə, bu daha yaxşıdır. Bu daha, belə deyək, fitnədən uzaq qalmağa daha münasib olandır. Lakin əgər başa çıx da gəzərsə, burada bir məhzur yoxdur. Bax, bu ayələrdə, bu ayədə açıq aydın 12 sinif, Nur surəsi 31-ci ayə, 12 sinif şəxsin qarşısında
qadınların baş açıq gəzməsi təsbit edilmişdir ki, müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.